Salam dostlar, hamınızı xoş gördük. Qısa bir aradan sonra nəhayət ki növbəti müsabiqəmizin vaxtı gəlib çatdı. Bu dəfə isə müsabiqəmizdə çoxdandır gözlənilən və treyleri sosial şəbəkələrdə ümumilikdə 500,000-dan artıq baxış toplayan, hətta bu dəqiqələrdə bəlkə bu rəqəm 600-700 minində ötüb, 10 dəqiqə bilmirəm, amma məndə olan dəqiq rəqəmlərə görə 500,000-dan artıq ölkəmiz ərazisində bu filmin treylerinə baxış olub. Söhbət Don Maleone filmindən gedir. Nəyə görə mən bu rəqəmlərə qeyd etdim? Çünki çox az hallarda olur ki, yerli istehsallı filmlər treyleri yayımlandığı ilk gündən qısa bir zaman ərzində bu qədər baxış sayı toplaya bilir. Uzun zamandır ki, artıq ətrafımda olan insanlar, dostlar, hətta Facebook səhifəmizə bəzi insanlar yazır ki, bu filmin premierasına bilet oynanılacaqmı, yoxsa oynanılmayacaq? Nəhayət ki, oynanılacaq və siz də bu müsabiqədə iştirak edə bilərsiniz. YouTube-da Samet Ağayev kanalının izləyiciləri və yaxud da Facebook-da Asbaxşı kanalının abunəçiləri bu filmin backstage-ində çəkdiyim və treylerin təqdimatından hazırladığım videonu yəqin ki, izləyiblər. Əgər siz hələ ki, bu videonu izləməmişsinizsə, səhifədən və yaxud da YouTube kanalından o videoları tapıb izləyə bilərsiniz. Əgər xatırlayırsınızsa, filmin çəkiliş prosesində filmin rejissoru Elmar Bayramovdan soruşmuşdum ki, nəyə görə film Don Marleone adlanır, o isə mənə bu cavabı vermişdi. Don Marleone bir də adı cəmatı biraz qəribə gəlir. Kino qədə başa düşəcəklər ki, niyə Don Marleone? O oxşuyur, pomidor, bu kimi sözü oxşuyur, amma tamam burada kino başlayığa sarkazm. Don Marleone elədir ki, onlar hansı bir dənə sujet edirsə, gərək ki, açan ki, dəyisə başa düşsün. Ona görə bu kino qələbə öksünün hamısını başlasın. Bu sual və cavabdan çıxarış edərək bu dəfəki müsabiqəmizin şərtlərini təyin etdim. Beləliklə diqqətli olun, müsabiqənin şərtlərini elan edirəm. Birinci şərtimiz belədir. İzlədiyiniz bu videonun altında filmə nəyə görə Don Marleone adı verilib, onunla bağlı fikirlərinizi yazırsınız. Fərqi yoxdur, bu fikirlər sizin şəxsi fikirlərinizdir və onların həqiqət olub olmaması elə də əhəmiyyət daşımır. Və ikinci şərtimiz. Bu videonu Facebook profilinizdə paylaşırsınız. Müsabiqəmiz aprel ayının 17-si gecə saat 12:00-a qədər davam edəcək. Bu dəfə də 3 qalibimiz olacaq. Qalibləri isə aprel ayının 18-i gün ərzində Facebook səhifəmizdən elan edəcəm. Və qalib olan 3 şəxs aprel ayının 20-si Flame Towers alov güllələrində Park Sinemada filmin premiera günü mənimlə birgə filmi ilk izləyənlərdən biri olacaq. Hamınıza bol şans arzu edirəm. Hələlik.